Azərbaycan Ermənistan sərhədinin demarkasiyası nəticəsində Tavuşun Kilans kəndindən 2 yox, 7 ev azərbaycanlıların nəzarətinə keçir. Ümumilikdə Kilansdan 15 hektardan çox ərazi Azərbaycana qaytarılır. Publika az xəbər verir ki, bu barədə Kilans kəndinin sakinləri deyib. Onlar bildirir ki, Ermənistan hakimiyyəti doğru danışmır. Stat. 7 ev ümumilikdə 15 hektardan çox ərazi Azərbaycana təhvil verilir. Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan bildirib ki, Kilansda 4 bina, biri böyük, biri kiçik olmaqla 2 ev, 1 treyler mağazası, 1 qaraj Azərbaycan ərazisinə düşür. Kənd sakinləri isə bunu qəbul etmir. Qeyd edək ki, Kilans kəndinin demarkasiya nəticəsində Azərbaycan ərazisinə düşən hissəsi işğal dövründə ermənilər tərəfindən qanunsuz istismar edilən ərazilərdir. Ermənilər burada ev tikib, torpaqları əkin və otlaq üçün qanunsuz şəkildə istifadə ediblər. Videomuzu beğendinizsə kanala abone olmağı ve videonu beğenmeyi unutmayın.